Hər yeni başlayan gün yeni bir səhifə deməkdir. Hansındakı xoş, gözəl və faydalı əməlləri əks etdirən rəsimlərlə bəzəyə bilərik. Əgər bunu bacarsaq, təbii ki, bu günlər bizim üçün unudulmaz olacaq. Ehtiyacı olan insanları ziyarət edib yardım etmək, onları dinləyib dərdlərinə şərik olmaq gündəlik həyatımızın ayrılmaz parçasına çevrilib. Yolumuz nə qədər uzun olsa da, usanmaq, yorulmaq bilmirik. Çünki uzun illərdir ki, bu işi sevə-sevə görürük. Həyat Gözəldir verilişinin bu bölümündə ailələrin üzücü, keşməkeşli və mübarizə dolu həyat hekayələri 17 yaşlı Rəhmənin yaşamaq uğrunda apardığı əzmkar mübarizə. Ölkənin əsas xeyriyyə layihələrindən biri olan Həyat Gözəldir verilişi olaraq bu dəfə sizi dəmir relslər arasında yaşayan, daha doğrusu desək, Biləcəri deposu ətrafında məskunlaşan qaçqın və məcburi köçkünlərin həyatları barədə danışacağıq. Qatarların səs-küyünə və taqqıltısına onlar çoxdan alışıblar. Dəmir vaqonlara və taxta evlərə sığınan sakinlər Hacı Nuranı görüb onunla öz dərdlərini bölüşdülər. İlk qonağı olduğumuz ailə Quliyevləri idi. Üç uşaq anası olan Nazilə Quliyeva Hacı Nurana övladlarının səhhətindən söz açdı. Ailənin son beşi Məryam serebral iflicdən əziyyət çəkir. Hərəkət edərkən çətinliklə üzləşən 7 yaşlı uşaq nitkində də böyük problemlər yaşayır. Məryam bizim nəvəmizdir. Bu uşaq anadan doğulandan xəstə doğulub. 7 yaşı var, 7 ildir elə gəzdirirəm, malcə eləyirəm. Bu gündə baxırsan ki, göz qabağındadır. Çoxlu anası, atası bunun əziyyəti çox çəkiblər. Əsas çətinliyi odur ki, 6 ildir gəzmirdi, 7 yaşına keçib, indi başlayıb təzə tuta-tuta gəzməyə. Danışıq qabiliyyəti yoxdur uşağın, gözündə xəstəliyi var, həm kəpliyi var gözündə, həm də ki, görmə qabiliyyəti zəifdir. Ayaqları da indi tutub yeriyə bilir, hərəkət eləyə bilir. Danışmağında problem var, burnunda kəsilməli problem var, idman buna lazımdır, bir də logoped, psixolog. Lazımdır ki, ayağa çox irəliləş olub, indi imkanımız yoxdur da bu müalicəsini eləməyə. Çox 7 ildir gəzdirib, eləmişik müalicəsini. Məryamın səhhətində olan problemlərdən danışan ailə üzvləri bildirdi ki, müalicələr aparılarsa, qızın vəziyyəti yaxşılaşa bilər. Çünki əvvəllər aparılan müalicələr sayəsində uşaqda müəyyən irəliləyiş müşahidə olunub. Həkimlər deyir ki, var müalicəsi bunun. Biz də əlimizdən gələn eləmişik. Hamımız köməkli eləyirik, gedir xəstəxanalara. Əvvəl heç yeriyə bilmirdi, ayaq üstə dura bilmirdi. İndi qədəmləri biraz möhkəmlənib müalicələrdən sonra. Bu, yəni ki, bu vəziyyətdə deyil də çox pis vəziyyətli idi. İndi elə bir şey, nə qədər irəli gəlib, uşaq ayağa qalxıb, bir güclə də olsa qalxır biraz. Başa da düşür, hər şey, məktəbə getmək istəyir. Deyir ki, məktəbə getmək istəyirəm. Uşaqların arxasınıza ağlayır ki, mən də gedim məktəbə. Mən də istəyirəm məktəbə getmək. Bu uşağa müalicə lazımdır. Biz sizin verilişi televiziyadan izləyirik. Çox adamlara əl tutduğunuzu, Hacı Nurana Allah can sağlığı versin. İstəyərdik ki, bu uşaqlara da köməkliyiz dəysin. Bir dənə istəyirəm ki, bu elə bir dənə adın yaza bilsin, məktəbə gedə bilsin. Bu şeyləri başa düşsün, bunu istəyirəm. Heç bir şey istəmirəm. Bir dənə bu qalxsa ayağa, ondan sonra mən ölüm belə. Gözündə zəiflik var, eynək vuruluruq. Deyirlər, eynək, həkimlər məsləhət eynək vurulmaq lazımdır, eynəyi.
var idi, vururuq. İndi sındırıb heç onu da ala bilmirik hələ. İkisinə də vururuq, o bir uşağa da, buna da. Budur, gözlərinə də müalicə lazımdır. Bilmirəm indi harda yaxşı həkimlər, bilmirəm, yaxşı yerlərə imkanım olmayıb lafla yaxşı yerlərə aparmağa. Elə gücüm çatan yerlərdə göstərirəm, yüngül var müalicələri eləyirəm. Məryəmin qardaşı Mətin də səhhətində böyük çətinliklər yaşayır. Əqli cəhətdən geri qalan oğlanın nitqində və gözlərində ciddi problemləri var. Mətin danadan gəlməyə xəstə olub o uşaqda. Bu gün də danışıq qabiliyyəti yoxdur, danışa bilmir uşaq. Həm də məktəbə getmir, bir 17 yaşı var. Evdə təhsil gəlir, müəllim ona verir. Danışa bilmir. Şuuru var belə ki, qəbul eləyir sözü, eşidir, düşünür. Amma hərəkət eləməyində zəifliyi var. 17 yaşında uşaqlar kimi öz fəaliyyətini göstərə bilmir həyətdə, yeriyə bilmir əslində. Gözündə çəpliyi var, o əməliyyat ola bilər yəni. 18 yaşında, 17-18 yaşa keçib əməliyyat ola bilər gözü, həkim deyir. Bizim də ona imkanımız yoxdur. Hər ikisinə müalicə lazımdır. Anası, onlar bir həftədir, operasiya olub. Xəstədir, var, göz qabağındadır, sarıqlı oturub. Atası da xəstədir, ağciyərindən müalicələr alır o da. İrana gedib, burada da həkimlərin nəzarətində olub. İndi imkansızlıq dairəsində yoxdur imkanları ki, həm uşaqları, həm özlərinə müalicə eləsinlər. Xahiş edirəm imkanlı şəxslərdən. Mən bu uşağıma, Məryəmə köməklik eləsinlər. Bu ayağa qalxsın, özü-özün başa düşsün, tanısın. Öz-öz ayaqları üstündə dura bilsin. Məryəm kimi Mətinə də köməklik eləsinlər. Mətin də gözü əməliyyat olsun. Çox xahiş edirəm. Bu uşaqlara kömək olmasını mən arzu eləyərdim, istəyərdim. Kimin imkanı varsa o uşaqlara köməklik eləsinlər. Həm müalicəsində, həm maddi durumları vəziyyəti ağırdır. O cəhətcə bunlara kömək olmasını arzu eləyərdim, sizdən xahiş eləyərdim. Bizimlə həm söhbət olan ailə qaldıqları evin şəraiti və əziyyətlərdən də danışdı. Şəraitimiz də göz qabağındadır. Burada 35 ailə yaşayır. Hamısı köşkündür. Taxtadan babelənçi düzəltiblər, taxtadan, nə bilim, dəmirdən, zədən belə yerdə yaşayırıq. Vəziyyətimiz olduqca çətindir. Qaz yoxdur burada. Elektrik işığı sönəndə yemək də hazırlamaq mümkün deyil, çay qoymaq mümkün deyil. Şəraitimiz bunu danmalı yerdir, göz qabağında olan bir şeydir. İçəridə çəkiliş eləsəz, fikir eləsəz ki, burada insan necə yatır, necə dincəlir. Bunun qışı var, soyuğu var. Burada piletka, işıqla dolanırıq da belə vəziyyətimiz bu yerdədir. Ekranda qeyd olunan əlaqə nömrəsi vasitəsilə bu ailəyə öz köməkliyinizi edə bilərsiniz. Həyat Gözəldir verilişinin bu bölümündə ailələrin üzücü, keşməkeşli və mübarizə dolu həyat hekayələri 17 yaşlı Rəhmənin yaşamaq uğrunda apardığı əzimkar mübarizə Digər qonağı olduğumuz ailə Həsənovlar idi. İki övlad sahibi olan Arzu xanım balaca bir şəraitsiz evdə yaşayır.
18 yaşlı Səma uzun illərdiki əqli gerilikdən əziyyət çəkir. Bu səbəbdən anası onu böyüdüb boya başa çatdırmaq üçün böyük çətinliklərə qatlaşıb. Danışmağında özü-üz gözü-üzünə gördüyü danışmır, əziyyət çəkir, heç nə başa sala bilmir. Mən onu başa düşürəndə, özüm onu başa düşəndə yaxşı bilirəm ki, nə istəyir. Başa düşməyəndə də aqressivləşir, özü əziyyət çəkir. Əziyyət çəkir, el olur gecəni heç yatmır. Uşağın elə xəstəliyinə görə yoldaşım dedi ki, mən xəstə uşaq saxlayan deyiləm ki, apar harada saxlayırsan, saxla. Mən də götürdüm, çıxdım, gəldim. 8 ildir götürüb çıxmışam, 12-ci ildən. 12-ci ildən götürüb çıxmışam, o vaxtdan da saxlayıram. Onda 10 yaşı var idi, indi də 18 yaşı var. 8 ildir burada təkcə saxlayıram. İndi təzə aliment pulu verdi, o da indi aliment pulu da təzəlikdən başa çatıb ki, 18 yaşı tamamdır, ona görə qalıb. Təbii ki, həyat yoldaşının Arzu xanımı bu çətin yolda yalnız buraxması onun üçün iki qat zərbə idi. Amma təslim olmayan qadın bütün sınaqlara sinə gələrək övladının sağalması üçün əlindən gələni edib. Həkimə də aparam, həkim deyir, danışmayacaq. Həkim də mənə qarantiya vermir ki, danışacaq, deyir, danışmayacaq. Mən də ona görə qalmışam belə. Hansısa bir həkim malicə eləyər, yaxşı olar, mən də sevinərəm. Yox da, eləyə bilməsələr, malicə eləyə bilməsələr, mənim balamdır. Atmayacam ki, nə qədər canımda can var, ömrüm var, balamı saxlayacam. Ağır şəraitdə yaşayan Arzu Həsənova gündəli həyatda bir çox əziyyətlərlə üzləşir. Vaqon depo deyirlər, Biləcəri vaqon deposu deyirlər. 26 ildir, 27 ildir burada məskunlaşmışıq. Çətinliyimiz çoxdur, şəraitim yoxdur. Ayaq yolum yoxdur, hamamım yoxdur. Elə bu, orada polun üstündə çimirik, o da çətindir. Hamamımız da yoxdur, ayaq yolumuz da yoxdur. Uşağımı elə nətər olsa, azdan çoxdan tapdığımdan saxlaya biləcəm. Ancaq evim olsun ki, hamamı ayaq yolusu olsun. O maaş çətindir bizə. Kimin imkanı var, eləyə bilir, kömək eləsin. Eləyən də, eləməyən də Allah köməkləri olsun. Mən özüm, nə qədər ömrüm var, canım var, balamı saxlayacam. Ölüncəm belə, nə qədər nəfəsim gedir gəlir, balamı saxlayacam. Ekranda göstərilən əlaqə nömrəsi vasitəsilə əlacsız ananın səsinə səs verib, öz yardımınızı edə bilərsiniz. Həyat Gözəldir verilişinin bu bölümündə. Ailələrin üzücü, keşməkeşli və mübarizə dolu həyat hekayələri. 17 yaşlı Rəhmənin yaşamaq uğrunda apardığı əzmkar mübarizə. Hacı Nuranla həmsöhbət olan növbəti sakin isə Elminaz Həsənova idi. Əziyyətli günlər yaşadığını deyən Elminaz xanım bildirdi ki, bir neçə ildir həyat yoldaşı böyrək çatışmazlığından əziyyət çəkir. Böyrəklərin ikisi də bəli, atqaz eləyib, böyrəklər işləmir. Amma bunda su yığılmadığını ayağında, qolunda, yəni bu ilk növbədə biruzə vermirdi də. Sonra məsləhət gördülər ki, bu dializə getməlidir, dializ almalıdır. Düzdür, bunu biz biraz çətin qəbul elədik. Yəni, elə bil ki, birdən-birə adam fikirləşdi, yəni bəlkə bunu müalicə elətdirmək var, yolu var ki, biz dializə çox qaçmaq istəmədik. Onun üçün bir neçə ay, yəni bunu pəhriz saxladı. Müalicə elətdirdi, analiz verdi, amma nəhayət bir noyabr ayı idi, artıq bu dializə özü fikir verdi ki, mənim kreatinim dəhşət dərəcədə yüksəkdir, mən özümü pis eləyirəm. Dializədə hamı kimi də bir ay pul qəbul elədi özəllərdə, sonra Semaşqada indi yer verirlər,
həftədə 2 dəfə dializ alırdı. İndi artıq həftədə 3 dəfə 4 saat olmaqla həftənin 1-ci, 3-cü, 6-cı günləri o dializ qəbul edir. 3 ildə gedirəm dializə. Yəni ki, bunu da yəni ki, çatdırmaq olmurdu. Hər dəfə gedəsən, gələsən. Həftədə 3 dəfə gedirəm. Təzik qalxır, düşür. Yəni ki, taksi ilə getməli olurum. Maddi cəhətdən çətinliyidir. Xəstəlik səbəbindən işdən kənar qalan Fəzail gününü evdə keçirir. Həkimlərin təyin etdiyi müalicələri effektiv şəkildə aparmaq üçün ailənin maddi gücü çatmır və bu səbəbdən Fəzailin səhhətində ciddi problemlər yaranır. Ümumiyyətlə, iş görmək qabiliyyətində deyərəm ki, hansısa bir iş görməyə gücü yoxdur ki, o iş görsün. Yəni, ən çox onun evdə işi odur ki, uşaqların tərbiyəsinə məşğul olur, dərslərin üstə durur ki, yəni oğlan uşaqlarda biraz pis vərdişlərə qapılmasınlar. Özü də həftədə də 3 dəfə gedir dializə, ən çox gecə yuxusuzluqları olur, ən çox onda ürəyi bu dəqiqə ona çox narahatçılıq verir ki, ürəyi nəfəs alır, təzik yuxarı olur. Yəni, demək olar ki, gecənin normal yatmır o. O uzanır arxası üstə, yəni çox uzana bilmir də, yəni boğulur, ayağa durur. Ürəyim sıxılır, ürəyim bulanır, təzikim qalxanda ürəyim bulanır. Ürəyim, demək olar ki, dializdən gələndən sonra biraz yaxşı olunam, amma sonra səhərsiz gün ürəyim başlayır sıxılmağa. Müəyyən analizlər biz verdik də, sadəcə onun ürəyində problem çıxdı. Ürəyində ona dedilər ki, hal-hazırdır ki, ürəyi ilə biz bunu əməliyyata götürmə ehtimalı, yəni çox azdır da, yəni o ola bilər, o əməliyyatı keçirdə bilər, yəni keçirdə bilməz. Biz ona ajon dedilər, belə bir əməliyyat var, onu eləməliyik, ya və yaxud da orada damarında dəqiq yoxlamalıyıq, bəlkə də onun ürək əməliyyatı eləmək lazımdır. Əgər o yüksək səviyyədə olarsa, ondan sonra böyrəyinin elə bir ki, əməliyyatını eləmək mümkün olar. Getmişəm, kardiyoqramanı çıxartmışam, mərkəz diagnostikada getmişəm orada, orada deyə bilər ki, anjo eləmək lazımdır. Bəzi həkimlərə göstərməsəm, onlar deyib, lazım deyil. Amma incidirdə ürəyim, yəni ki, ürəyimin problemi var. Ona da maddiyyat lazımdır, çatdıra bilmirik. Mən də özüm onu, öz böyrəyimi verməyə hazır idim ki, yəni mən də əgər tutarsa, öz böyrəyimi ona verərəm. Özüm zob xəstəsiyəm, yəni düyünlü zobdur. Əslində, həkimə getmişəm, həkim deyir, 3 milli normaldır, əməliyyatlıqdır, mən də artıq 33 millidir. Məsələn, mənim onu gedib elətdirməyə imkanım yoxdur. Böyük oğlumun gözü zəifdir. Yəni, hər il biz onu həkim aparırıq, onda əməliyyat olunmalıdır, yəni ona bizim imkanımız yoxdur. Bu cür çətinliklərimiz yəni, var da, sağlamlığımızla bağlı çətinliklərimiz var. Hacı Nuranla öz dərdlərini bölüşən Elminaz xanım çox çətin şəraitdə yaşadıqlarını deyir. Təhlükəli ərazidə yerləşən ev, maddi çətinlik, əzab-əziyyətli günlər və daha nələr, nələr. Evdə hər şey maddiyyət cəhətdən sıxıntı var. Yəni ki, uşaqların məktəbi var, özümüzün xeyir-şər işləri var, özümüzün problemlərimiz var, həkimə getmək, gəlmək. Yəni ki, maddiyyət cəhətdən çox çətindir. Planışığımız demək olar ki, yəni evə sırf qazanc gətirən ailənin başçısıdır, kişidir də biz bu təməldə böyümüşük. Yoldaşımın belə, xəstəliyi belədir ki, evə qazanc gətirmək imkanında deyil, sadəcə pensiya, təqaüd alır. Təqaüdə də özünün iynəsinə, dərmanına, yol pulusuna, getməyinə, gəlməyinə elə heç həmən çatır. Uşaqlarım da ki, yəni az yaşlıdır, onlar qazanc gətirə bilmirlər, məktəblidirlər. Onların dəftəri var, kitabı var, yol pulları var, getməkləri, gəlməkləri, əyin başları, bunlar hamısı mənim üzərimə düşür. Valla, indi elə dərmanlar var, yəni ki, ala bilirsən, çatdıra bilirsən, amma eləsi var, çatdıra bilmirsən də. Yəni, kardiomaqnildir, onu alırsan, biraz ucuzdur, alırsan, atırsan. Bəzi dərmanlar var, onları alırsan, amma qalanın vacibi dərmanlar hansı ki var, onları almağa imkan yoxdur. İki dəmir yolun arasında çox yəni, çətin bir şəraitdə yaşayırıq. Yəni, biz nəzərə alsaq ki, bizim ətraf sağımızda, solumuzda yüklü vaqonlar var və bu yüklərdə hərbi sursatdan tutmuş, taxtaya qədər hər şey var və benzinə qədər, salyarkaya qədər var. Yəni, onu fikirləşən, heç gərək bir anlıq burada yaşamayasan. Çünki bir adi qığılcım belə bizim həyatımızı məhv eləyə bilir. İstər taxta alırsan, istər benzin alırsan, istər yəni, bir silah filan. Yəni ki, bu nöqtəyi nəzərdən çox çətindir. Gecə gündüz də ki, burada Sartirovçun parkdır, Biləcəri stansiyası böyük bir stansiyadır. Orada vaqonlar Sartirovka olunur, Rospisk olunur. O zaman takqatuk, şıqqıltı, takqıltı. Yəni bu artıq bizim 26 ildir,
bu bizim eşitdiyimiz səslərdir, 26 ildi gördüyümüz həyat şəraitidir. Ağırdır, çətindir. İstər maddi tərəfdən, istər mənəvi tərəfdən. İnsan, mən indi anayam, hər sözümü, çətinliyimi uşağın yanında bu cür danışıb, onu da çövrəltmək, onun ürəyini qırmaq istəmirəm. Yəni, hər söz ona deyə bilmirik axı. Biz yəni çalışırıq ki, öz övladlarımızın yanında başı dik duraq, məğrur olaq ki, onlar da bizə baxsın, həyatla mübarizə aparmağı başarsınlar. Ancaq bir ana kimi, bir evdar xanım kimi danışanda yəni bizim problemimiz yəni o qədər də az deyil. Yəni, çoxdur ki, az deyil. İnanırıq ki, sakinlərin bu müraciəti cavabsız qalmayacaq və onların problemləri yaxın zamanlarda öz həllini tapacaq. Kiminsə xəstəsi varsa, kiminsə ağrıyan yeri varsa, o məni daha gözəl başa düşər ki, mən hansı nöqtəyi nəzərdən, hansı mövqədən danışıram. Yəni, bir insan istədiyi kimi, bir insan arzuladığı kimi, əgər başını yastığa qoyub yata bilmirsə, bir insan gözü suda qalır, o suyu içə bilmirsə. Bunu heç kim arzulamaz və üzümü tuturam. İmkanlı şəxslərə üzümü tuturam. Həm bizi seyr eləyə bilənlərə. Yoldaşımın sağalması üçün bizə kömək eləsinlər. Onun da iki övladı var. Mən uşaqlarımı atasız böyütmək istəmirəm. Gəlin, hər birimiz bu ərazilərdə yaşayan ailələrə dəstək olub, onlara öz yardımımızı göstərək. Bu verilişi başa düşüb sevən tamaşaçılar bunu baxır ki, adından bəllidir ki, həyat gözəldir. Doğrudan da həyat gözəldir. Heç kimə xəstə olmağı arzulamazdım. Yəni, insana Allah təala, biz olum da, ölüm də Allahın əlindədir. Yəni, nə zaman yaranmışıq, nə zaman gedəcəyik, bunu da o bilir, o təyin eləyibdir. Ancaq hər kəsə sağlam ömür yaşamağı arzu eləyirəm. ...17 yaşlı Rəhmənin yaşamaq uğrunda apardığı əzmkar mübarizə. Bu ərazilərdən ayrılıb yolumuzu saldıq digər ünvana. Sabunçu qəsəbəsi Vladimir Mayakovski küçəsində yaşayan 17 yaşlı Rəhməni görməyə. Sümük xəstəliyindən əziyyət çəkən Rəhmə Mehdiyeva Hacı Nuranın gəlişinə çox sevindi. Üzündə təbəssüm yarandı. Sanki bir şəfa tapdı. Özünün də dediyi kimi, uzun illərdir ki Hacı Nuranla görüşmək, onunla söhbət etmək istəyirdi. O gün bu gün idi. Biraz danışdı özünlə, özü təqdim elə Azbidinə. 2 yaşım var. Mən ağzım oldu, sizi görmək, sizi çox tanımaq. Ondan sonra tanış olmaq, sizi çox istəyirəm. Amma mən sizin səhifənizi görürəm, istəyirəm. Sizin səhifənizi bəyənirəm. Çox bəyənirəm. Tüm atan olurum, çox yaxşı millətimiz var. Qarşıda mənə köməkli olun, mən ağlarım var. Rəhmə bu illər ərzində bir neçə dəfə qonşu İran və Rusiyada olub. Oradakı həkimlər qızı müayinə edib, dəqiq diaqnoz qoymaqda çətinlik çəkiblər. Amma onların ən son rəyi belə olub ki, Rəhmə sümük xəstəliyindən əziyyət çəkir. Ağrılar daha çox boğazında, sinə və kürəyində, eləcə də diz qapaqlarındadır. Mən İran getməyəm, əkmə getməyəm, maziyə, üçəydən bir, mən getməyəm, mən yardım edin. Çox sağ olun ki, siz də məni sözümü yerə salmadınız, gəldiniz yanıma. Mən sizi çox istəyirəm, artıq dərəcədə çox istəyirəm. Mənim ağzım idi ki, sizi görmək, ondan sonra siz yaxşı insansınız. Onlar Allah qismət elədi, bu gün gördüm mən sizi. Çox sevindim, çox şad oldum ki, sizi
Mən tanıdığım, öyrətdiyim sizi çox istəyirəm. Sizi çəkdiniz, haradasa paylaşanda mən girib baxırdım, baxırdım, biraz pis olurdum xəstəxanada və yaxud da belə də. Hər tərəfdə görürdüm mən sizi. Daha belə ağlıydım, oturub ağlıydım. Rəhmənin qaldığı bu balaca ev əvvəllər qaraj kimi istifadə olunub. Təmirsiz və şəraitsiz olan bu evdə yaşamaq Rəhmə üçün çətindir. Çünki qış və payız aylarında ev çox soyuq olur. Bu zaman onun səhhəti pisləşməyə başlayır. Dayısmaq halım qalmadı da. Neçə gün xəstəxanada yatdım. Sağ olsunlar bizim millət, mənə yardım etdilər, qan verdilər. Sağ olsunlar, hamısın canı sağ yasın. Mən xəstəxanada yatdım, 18 gün qan yedim. 18-də qan idim, 10 gün qaldım orada, kömək elədilər mənə. Allah bəyə millətimizin canını saxlayasın, mənə yardım edənlərin. Qıza mənəvi dəstək olan insanlar da az deyil. Onlardan biri də bu ailəyə tez-tez baş çəkən Fatimə Nuruşovadır. Neçə müddətdir artıq Rəhməni tanıyıram, həftədə bir dəfə gəlməyə çalışıram. Maddi, mənəvi, bacı kimi yanında olmağa çalışıram. Rəhmə səssiz, səmimi. Hisslərin göstərtməyən, əvvəl əlləri daha böyüyüdü. Yanvardı müalicə gedəndən sonra əlləri yavaş-yavaş balacalaşdı. İndi də maddi dəstək lazımdır ki, müalicəsini davamlı elətdirsin və biraz düzəlsin inşallah. Mən də paylaşıram ki, yəni Rəhmənin ən çox istədiyi sadəcə bütün gün evdə oturur, çölə çıxmır, çətin çıxmağı əziyyətlidir. Ona görə sadəcə istəyir ki, dostları olsun, gəlsin, onunla söhbət eləsinlər. Rəhmə səhhətində olan problemlər səbəbindən il ərzində bir neçə dəfə İrana müalicəyə getməlidir. Amma mütəmadi olaraq bütün bu xərcləri qarşılamaq ailənin imkanı xaricindədir. Sənin müalicən haradadır? İranda. Bir əlməyə görə gedirəm oraya ki, biraz əlməsin. Duran dərmanı mənə üçün xeyir edib. Mənim zadım olmur da, ayağım zadım indi başlayıb ağırmağa. Bilirəm, belimdə ağır çoxdur, barmaqlarımda getdiyincə ağır çoxdur. Maricəmə pul yığılsın, bəsdir. 2500. Bütün xalqımızda kimlər varsa, hələniz bizə, mənə kömək edin. Hələniz mənə pul yığsaq, bəs edirək. Mən getmək istəyirəm maricəyə. Əgər siz də bu qıza dəstək olmaq istəyirsinizsə, ekranda göstərilən əlaqə nömrələri vasitəsilə öz yardımınızı edə bilərsiniz. Azərbaycanın Biləsuvar şəhərində yaşayan Quliyevlər ailəsi iki övlad sahibidir. Əli valideynlərin son beşi idi. Ona qədər bu ailənin daha bir oğlan övladı olub. Kənan adlı uşaq Duchenne miyopatiyası xəstəliyindən əziyyət çəkirdi və 2018-ci ildə dünyasını dəyişib. Onunla bağlı gələcək arzular və ümidlər bu hadisədən sonra acı xatirəyə çevrilib. Öz üçün pul yığmışdı, böyük fişəng alacaqdı. Dedi, ana, həyətimizdə quyu var, dedi, ana, quyunun yanında böyük tonqal qalıyarıq. Dedim, qalıyarıq gözümün işığı. Sən salaram həyətə, sən necə göstəriş verərsən, mən deyil eləyirəm. Amma ömür vəfa vermədi. Kənanın yığdığı pulları da qəbrinin üstünə tərs çiçəklər aldım. O həyətdə de, ağladım, gəzdim. Nə deyim, Allah heç aniyə göstərməsin, heç bir aniyə qismət olmasın belə bir şey. Amma bu ailənin qismətinə yazılan yeganə dərd olmadı. Kənanı itirən valideynlər evin kiçik oğlu Əlinin səhhətindən şübhələnməyə başladılar. Bu səbəbdən onlar düşündülər ki, uşağı həkimə göstərib lazım olan analizlər versinlər. Bir ana kimi ürəyim heç sakit deyirdi. Dedim, qoy, onu da qanım verək analizə, nəsə ürəyim sakitdir mənim uşaqdan. Getdi, qanın analizə verdi, bir ay çəkdi analizin gəlmək. Analizi zəng eləyəndə ki, həkimə, həkim dedi ki, gələrsiniz, telefon söhbətidir, gəlin, üzbə-üzü danışaq. Mənim onda dünyam başıma yıxıldı, mən bildim ki, əldə nəsə problem var.
Bir yaş yarımda əlinin qan analizi verəndən sonra bizə qan analizinin cavabı gəldi. Həkim bizə zəng elədi ki, biz həkimə zəng elədi, dedi ki, qan analizinin cavabları nə çıxdı? Qayıtdı bizə dedi ki, sizin imkanınız olsa özünüz gələrsiniz. Bu söz deyəndə bir ata kimi mənim də öz ürəyimdə istərim vardı. Elə bir istərim məni boğdu. Nəsə bir özüm ifadə edə bilmədim. Qan analizi verdi, həkim məni çağırdı. Getdim qan analizini almağa. Həkim dedi ki, təəssüf olsun ki, bu uşaq da miyopatiyanın düşən formasıdır, qardaş kimi. Həmən an dünyamız başımıza yıxıldı. Gəldim evə, mən 3 gün yerdən qalxa bilmədim, ağladım, gəzdim. Amma Kənan mənə deyirdi, ana, sən qorxma, əli mən kim olmayacaq. Bir ata kimi mən üçün həyat söndü. Yəni, özümlə seləyəm mən, özüm daxilə idarə edə bilmədim ki, ata üçün bundan böyük bir dərd yoxdur. Yəni, həyatda atanın sevinci övladlarıdır. Biz də hamımız ata öyüdür. Yəni, atanın ən sevinci övladının dünyaya gəlməsidir. Həyat nə qəribədir. Yəni, həyatda insanın hər çətinliyi ola bilər, varı da olmasın, dövləti də olmasın. Ancaq həyatda övlad acısından ata üçün heç bir böyük dərd yoxdur. Yəni, həyatda heç kim onu arzulamaram. Yəni ki, kimliyinin əslini olmalı, bir düşmənim də olsa onu arzulamaram. Həyatda ata üçün ən böyük dərd övlad dərdidir. Təbii ki, həkimin dediyi bu üzücü xəbər valideynlərə bir işarə idi. Onlar əlinin müalicəsi və sağalması üçün uzun və çətin yol keçməli idilər. Bütün bunları göz önünə alan əlacsız ailə dərhal müalicələrə başlayır. İstər ölkəmizdə, istərsə də xaricdə bir sıra həkimlərdə olurlar. Bir ata kimi çox stresslər keçirdim. Yəni, özümdə bir səbir saxlaya bildim ki, yəni bunun müalicəsini fikirləşdim. Yəni, dünyanın hansı yeri olursa olsun, yəni bu övladımı sağlamaq üçün yollar axtarmışam. Bizə dedilər ki, belə bir həkim var İranda. Gedin İrana. Bizə bu, yəni Azərbaycanda elə bir yoxdur bunun müalicəsi. Bizə İrana getdim, mən İranda soruşdum bu həkimdən, bu həkimdən soruşandan sonra bizə dedilər ki, İranda filan bir həkim var. Getdi, həkimi tapdı orada. Həkim bizə baxdı uşağa, bu uşağın qan analizlərinə baxanda çox narahatçılıq keçirdi. Yəni ki, dedi, bu diaqnozdan bu uşaq belə yaşayırsə, yeriyirsə, çox sevindi. Müalicə elətdiririk əlini. İndiki müalicə biraz xəstəliyi gecikdirmək üçündür, amma tam müalicəsi kök hüceyrədir, bir də gen tədavi. Bunlar hamısı yeni çıxıb. Yeni çıxıb bunlar, bu uşaq kök hüceyrə köçsə, uşaq özünü idarə eləyəcək, əl arabasına oturmayacaq. Hər olsun getmişəm, yəni harcısa bir ata kimi eşitmişəmsə, deyirlər, filan yerdə bir həkim gəlibsə, bu xəstəliyə qarşı getmişəm oraya. Yəni, nəsə istəmişəm ki, eləyəm ki, övladımın sağalmağı üçün, həyatda övladım ayaq üstə durmağı üçün, bütün həyatım boyu nə varsa onu eləmişəm ki, övladım sağalsın. Yəni, indiki hal-hazırda vəziyyətimiz olduqca pisdir. Yəni ki, bu zamanlarda indi o nəyimiz var, nə yoxumuz var isə o Kənan balamızın üstündə qoydu. İndi halal xoş olsun. Düşən miyopatiyası daha çox bədxasəli əzələ distrofiyası hesab olunur. Bu xəstəlik irsi olaraq ötürülür və yalnız oğlanlarda müşahidə edilir. Miyopatiyanın bu forması həyatın ilk illərindən başlayır və sürətlə proqressivləşməyə doğru gedir. Bu zaman uşaqların motor inkişafı geriləyir, əvvəl çanaq, sonra isə çiyin qurşağının əzələlərinin atrofiyası yaranır. Zaman keçdikcə pilləkanla qalxmaq çətinləşir, uşaq oturaq vəziyyətdən qalxa bilmir, çox yeriyəndə və qaçanda isə səhhətində problemlər yaranır. Uşaq oynayır hələ ki, bir pilləkanı çıxanda çətinlik çəkir, bir əyilib qalxanda əlini dizlərinə qoyur, qalxır. Elə çətinliyi var, başqa bir yıxılmağı yadı yoxdur, şükür olsun ki, hələ o bir su uşağı amma tez-tez yıxılardı, yeriyərdi, yıxılardı. Bu uşaqda hələ ki, yıxılma yadı yoxdur, yüngüldür də elə biləm ki, bu uşaqla bu uşağı müqayisə eləyəndə görürəm, bu əli o yüngüldür, əldə görürəm ki, özüm ana kimi hiss eləyirəm ki, yüngüldür bunda. Bu kök hüceyrədə olsa 6 yaşınacan bu olunmalıdır. 6 yaşdan sonra uşağa o qədər də həkim deyir, təsir eləmir. 6 yaş tamam olanacaq, bu kök hüceyrədir, gen tədavisidir. Bunlar olunmalıdır uşağa. Nə qədər ki, uşağın bədənində hüceyrələr
elə bir ki, çox xəstəlik uşaq keçirtmədiyinə görə hüceyrələr bədəndə sağlamdır da, çoxu sağlam oldu. Ona görə bu kök hüceyrə o uşağa yaxşı təsir eləyəcək. Məktəbə hazırlaşan 6 yaşlı Əli gündəlik həyatında bir çox problemlər yaşayır. Həm yaşıllarından geri qalan uşağın hazırki vəziyyəti, onun gələcəyi valideynləri çox narahat edir. Onlar qorxurlar ki, uşaqla bağlı bütün arzular bir gün yarımçıq qala bilər. Hazırlığa gedir indi, hazırlığa gedir, amma o birisi valideynlər kimi, mən əvvəl heç valideynlər də sinifdə heç birisi bilmirdi. Mən gizlədirdim da əlinin, əli onlardan geri qalır, onlar pilləkən necə qaça-qaça çıxır, əli çıxa bilmir. Mənə bir ana kimi çox pis təsir eləyir o. Sonra əli ilə bağlı çox böyük arzularım var, amma ki, nə bilim, o birisi valideynlər kimi o qədər də fikirləşə bilirəm, görəsən əli neçənci sinifə kimi gedəcək məktəbə. Nə qədər ayağı tutunca gedəcək məktəb, ürəyim part deyir mənim də. Bugünkü gündə əli balamız belə gəzirsə, yəni sizin dəstəyiniz olsa da yaxşı olar ki, yəni əli bala sağalar, səhər günlərdə əskəri gedər, vətənə layiqli oğlan olur, yetişə bilər. Yəni biz də bir ata kimi istəyərdik ki, bizim də oğlumuz əskəri getsin, əskəridən gəlsin, sevinək, qurbanlar kəsilsin, xalqıma layiqli oğlan olsun. Yəni ki, bu şəraiti yaratmaq, mən xalqımla imkanlı şəxslərdən kömək istəyirəm. Beləliklə, əlinin üzləşdiyi düşemiyopatiyası xəstəliyindən sağalması yalnız əməliyyatla mümkündür. Maddi çətinlik isə ailəyə bunu reallaşdırmağa imkan vermir. Əli mənim üçün yeganə bir nəvədir. İstəməzdim ki, Əli özü boyda, öz canında ağır bir xəstəlik gəzdirsin. Ona görə də nənə kimi sizdən xahişim budur. Bütün xalqıma xahiş eləyirəm. Bizə köməkli eləsin. Mən istəmirəm ki, Əli qardaşı kimi xəstə əllər arabasına məhkum olsun. Çünki dayı biz o günləri çox yaşamışıq, çox görmüşük. 15 ildir mən nənəsinin ağlamayan bir günü yoxdur. Həyat gözəldir, verilişinə müraciət elədi, sağ olsunlar, Allah onların canı salamat eləsinlər. Bizim səsimizə çox tez səsimizə cavab verdilər, bizə öz köməklərini göstərdilər, bizi çəkiliş elədilər. Biz də bilirik ki, həyat gözəldir verilişi, yəni hamıya dəstək olacaq biz onun içində. Yəni bizim bu belə verilişlərimiz Azərbaycanda çox olmağı bizim üçün Azərbaycanın çox insanlara xeyri ola bilər. Yəni ki, biz bugünkü gündə Hacı Nuran qardaşımıza öz minnətdarımızı bildiririk. Allah onun canını salamat eləsin. Bu diaqnozla bu uşaq indi sabit yaxşıdır. Yaş yeməyi problemi yoxdur. 5 yaş yarımdır. Yəni bunun 6 yaşına az qalıb. Yəni bu 6 yaşına qədərsə mən bu kök hüceyrəni əli balaya köçürə bilsəm, yəni ki əlini 100% yeməyində problem olmayacaq. Yəni ki indiki zamanda da mənim ona imkanım çatmır. Türkiyədə Hacı Təpə Universiteti Haluk Topaloğlu bu sırf bu işlərlə məşğuldur. 36 min dollardır. 3 dəfə köçəcək kök hüceyrə uşağa. Əməliyyat 60 min manat pul eləyir. Bizim ona imkanımız çatmır. Vəziyyətimiz elə də imkanımız yoxdur. Biz o pulu toplaya bilmirik. Mən imkanlı şəxslərdən xahiş edirəm, yalvarıram. Mənim Əli balama kömək eləsinlər. Kənan balama nəfəs belə ola bilmədim. O dünyasının dəniz dəyişəndə mənə dedi, ana, mənə nəfəs ver. Ana, məni qoyma ölə. Mənim əlimdən heç nə gəlmədi. Mən Kənana nəfəs belə ola bilmədim. Ona görə onun ölümündə bilmirəm. Özüm də çox günah. Gələ bilmirəm, o məndən küsdü getdi. Azərbaycanın səlahiyyətli oğlanlarını, işgüzar adamlarımızdan çox xahiş eləyirəm, bizə köməklik eləyəsiniz. Mənim nəvəm qardaşı kimi olmasın. Onun həyatda yaşamağı sizdən asılıdır. Gözəl xalqımdan, namuslu xalqımdan xahiş eləyirəm. Bizə köməklik edib bu məbləği toplaya bilsək gözəl olar. Kömək edən şəxslərdən xahiş edirəm. Uşağın adına bank hesabı da açılıbdır. Kimin nəyə gücü çatırsa, kimin nəyə imkanı çatırsa imkanını əsirgəməsin. Hamımızdan dəstək istəyirik, bütün Azərbaycan xalqından, tamaşaçılarını hamıdan dəstək istəyirik. Bir ata kimi dəyərli insanlarımız var, biz onlardan da dəstək istəyirik, tamaşaçılardan da dəstək istəyirik bugünkü gündə.
imkanlı şəxslər kömək eləsin mənə. İmkanlı bacılar, qardaşlar, xalqımızdan kömək istəyirəm. Əliyə nəfəs olaq, Əliyə kömək olaq, Əli qardaşının həyatını yaşamasın. Bir də elə bir zərbəni istəmirəm yaşam. Mən Kənanın əynindən çıxan paltarları qoxlayıram. Onun axırıncı dəfə çəkilən videosu. Mən o videolarla təsəlli tapıram. Mən həmişə götürüb şəkil ağlayanda Əli gəlir əlimdən alır ki, ana mən varam. Ana mən varam. Ana Kənan yoxdur, mən varam. Mən Əli ilə nəfəs alıram, Əliyə görə yaşayıram. Bilmirəm bundan sonra ömrüm nə qədər olacaq. Əlini yaşamağını görəcəm, görməyəcəm. Amma istərdim ki, mən də arxayın olum. Çünki biz bu illəri yaşadıq. O biri nəvəm rəhmətə getdi, Əlinin qardaşı. Biz demək olar ki, 20 ildir insan kimi yaşamaq nədir onu bilmirik. Sizdən xahiş edirəm, dönə-dönə yalvarıram hamımızda. Kimin nəyə gücü çatırsa bu Əliyə kömək eləsin. Təbii ki, sözü gedən məbləği toplamaq o qədər də asan deyil və siz tamaşaçıların dəstəyi olmadan bu daha çətin olar. Amma hər birimiz bir olub, ailəyə yardım edəriksə, bu vəsaiti yığmaq mümkün olacaq. Odur ki, ekranda qeyd olunan ailənin hesab kartı və əlaqə nömrəsi vasitəsilə öz köməkliyinizi edə bilərsiniz.